Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Suqovşan, Kəlbəcər, Ağdərə, Ağdam avtomobil yolu yenidən qurularaq bərpa olunur. Referans az xəbər verir ki, Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncama əsasən 33 kilometr uzunluğu olan Suqovşan, Kəlbəcər, Ağdərə, Ağdam avtomobil yolunun yenidən qurulması məqsədilə Azərbaycan Respublikası Prezidentinin 2023-cü il 23 yanvar tarixli 3720 nömrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.31.25-ci yarım bəndində göstərilmiş məbləğin 4.5 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılır.